Ukrayna mayın 3'ünə keçən gecə iki pilotsuz uçuş aparatı ilə Kremlə zərbə endirməyə cəhd göstərib. Bu barədə Kremlin mətbuat xidməti məlumat yayıb. Qeyd olunub ki, hərbçilər və xüsusi təyinatlar tərəfindən radar döyüş sistemlərinin tətbiqi ilə vaxtında görülmüş tədbirlər nəticəsində aparatlar sıradan çıxarılıb. Kremlin rəsmi nümayəndəsi Dmitri Piskov məlumat verib ki, prezident Vladimir Putin xəsarət almayıb və həmin vaxt dövlət başçısı Kremldə olmayıb. Hadisənin prezidentin iş qrafikinə təsir etmədiyi açıqlanıb. O da vurğulanıb ki, Moskva Kiyevin terror cəhdinə cavab tədbirləri görmək hüququnu özündə saxlayır.